Paytaxtın Səbail rayonu Şıxıv qəsəbəsi Salyan şosesində xüsusi karantin rejim qaydalarına əməl etməyən, sosial məsafənin mövcud preventiv tədbirlərin şərtlərinin pozulması ilə müşahidə olunan Dostluq adlı istirahət mərkəzinin fəaliyyət göstərməsi aşkarlanıb. Bakı Şəhər Baş Polis İdarəsi Mətbuat Xidmətindən Kanal 8-ə verilən məlumata görə, müvafiq tədbirlərlə iyulun 5-də istirahət mərkəzinin inzibatçıları və müştəriləri müvafiq polis bölməsinə dəvət olunaraq barilərində inzibati tənbih tədbiri tətbiq olunub. İnzibati xətalar məcəlləsinə uyğun olaraq məsuliyyətə cəlb olunublar.